Azərbaycanın qoşulmama hərəkatının sədri kimi tövsiyə, təşəbbüs və çağırışları təşkilata üzv ölkələr tərəfindən yüksək qiymətləndirilir. Paytaxt Bakının ev sahibliyi etdiyi hərəkatın əlaqələndirmə bürosunun Nazirlər İclasının iştirakçıları bu fikirdədirlər. Onlar dünyanı narahat edən məsələlərin müzakirəsi üçün bu platformanın geniş imkanlar yaratdığını deyiblər. We are going to discuss ways to improve. Mövqelərimizi yaxşılaşdırmaq və əlaqələrimizi gücləndirmək üçün müzakirələr aparırıq. Bu platforma bizə mühüm imkanlar yaradır. Gündəmin əsas mövzularından biri də COVID-19-dur. Pandemiya bitsə də fəsadları davam edir. Bugün dünyada aktual siyasi problemlərin həlli vacibdir. Ümid edirik ki, əlaqələrimiz bu problemlərin bir dəfəli həlli üçün təsirli rol oynayacaq. Bu tədbirdə iştirak etdiyim üçün özümü xoşbəxt hiss edirəm. Haqqında danışacağımız bir çox mövzu var, xüsusilə son dövrdə Fransada baş verənlər haqqında. Həqiqətən demokratiya əleyhinə atılan addımlardır, xüsusilə mediaya qarşı törədilənlər. Beynəlxalq konvensiyalar bunu qəbul edə bilməz. Biz bir daha belə halların təkrarlanmaması üçün əlimizdən gələni etməliyik.